Mən hesab etmirəm. Hər hansısa bir şəkildə İsrail Hizbullahla qarşı durmaya gedərsə İranı məsələyə cəlb edə bilər. Çünki bundan öncə də belə analoji hallar olub, hətta geniş miqyaslı. Biz onda da məhz İranın rəsmi şəkildə həmin o münaqişəyə qoşulduğunu biz müşahidə etməmişik. Bilirsiniz, bu günlərin qarşı durmaların, müharibələrin xarakterinin baxdığımız zaman çox fərqli və dəyişik bir mənzərəni müşahidə edirik. İran hər hansısa bir şəkildə aktiv olaraq birbaşa hər hansısa bir münaqişəyə gedəcəyi əlbəttə ki, real görsənmir. Ola bilsin ki, əlindən gələn qədər dəstəyi göstərə bilər, hansı ki, bu günə qədər də onu fəaliyyət həyata keçirir. Ancaq rəsmi olaraq, məhz İran-İraq müharibəsindən sonra İranın özünün ümumi strateji və münaqişələrə yanaşma tərzinə baxdığımız zaman bunun baş verəcəyini mən real görürüm.